Mən çıxışma başlamışdan əvvəl Osmanlı İmperatorluğu dövründə işlənən bir məşhur sözlə başlamaq istəyirəm. Osmanlı İmperatorluğu dövründə belə bir söz var idi. Təhqirə təhqirlə cavab verməzlər. Təhqirə yumruqla cavab verərlər. Yumruqla. Təhqirdə isə qılıncla cavab verərlər. Nota yazmaq nə deməkdir? Birisi belə söz deyirlər, millət də ola bilsin ki, başa düşmür və o qədər getdilər, savasını başalıb gedir ki, o qədər təhsil zəifləyib ki, heç nə bilmir. Tam da bir söz var, not yazır demiş. Qardaş, nota nə olan şeydir, onu bilən yoxdur. Notada nə yazırlar, bir bilmirəm. Notada nə bildirir, onu bilmirəm. Onu mən məcburam sizə, nota nə demək onu zəmin. Biz nota başlamaqsa, məhkəm başlamaqsa. Bunların bəzən digərlər nəyə bir dolara çalışır? Nota nədir? Nota da forma. Nəsi? Nota. Dipmək, məktub. Bun. Plan. Olur. Nota plan. Olur. Yerinlə, sıcaqlə, sıcaqlə, hər şey. Və bu əsas hansı bir ciddiyə alınırlar. Bunlar ilə verbal. Yəni ciddiyə alınırlar. Bilirsiniz, bu bilinmək üçün olur. Bu əsas məsələdir. Və tələb olunmam. Verbal nə olur? Hər adam bilir və tanıyır. Və həmən bu üçün edilmək. Form, notanın da özünün formamı. Əgər səhv etmirəmsə, bu formalardan biri protesti bilir. Yəni etiraf, manifest, ultimatum, diplomatik sözü, politik. Biz yüz edilmək. Manifest edilməzdik. Biz ancaq ultimatum edilmək. Biz də protest. Nokta olmalı düşünürüz. Bilirsiniz, nokta nədir? Şimdi əgər nokta göndərmişiz, noktanın formasını kaldı edilirlər, onunla izah edilir. Nokta yazılır, adətən 3 avrası. Başka bir yaxın tanıdırlar. Nə? Yəni, Azərbaycan tarihi sırasında sizə məhkub vermekten şərəf. Stop, nəzir, şərəf. Yəni, belə çıxır. Sonra gəlir mövzu, məğzi, nədir? Aşağıda yenə yazılır ki, fürsətdən istifadə edib bir daha sizə təşəkkürümü bildirirəm. Nə təşəkkürü bildirirsən? Təhlil olunmağınıza, təhlil olunmağınıza. Mən belə başladım. Onda açın, deyin ki, nə göndərmişsiniz siz? Verbal notadır, bunun ultimatumu, bunun protestidir, bunun, nə bilim, manifestidir. Bunun həmçinin bir əhvazı. Millət bunu bilməlidir ki, bizim prezidentimizə hədə qorxu gəldilər. Amma biz nota göndərmişik. Notanda mən demişəm. Nota olur 3 abzas, kompliment, ortada mövzu, məhzi. Bir yenə kompliment. Hənə hədər deyirlərsə, mən niyə az nota göndərməliyəm? Mən ultimatum göndərməliyəm. Ultimatum ya da protest, ən güldür formalarında. Protest göndərməliyəm. Bu diplomatiyanın məhzullarının formalarını mən deyirəm. Sonra dedilər ki, ya çağırırlar Rusiyanın çağrı işlərinin ağzını, özür istəyirəm, səfirin, kötəb işlərdə çağırırlar, səfirin. Ona deyir.